Qubadlı rayon polis şöbəsi dövlət yol polis bölməsinin əməkdaşları tərəfindən sərxoş sürücülərə qarşı reyd keçirilib. Aparılan yoxlamalar zamanı bir sürücü sərxoş vəziyyətdə aşkar olunub və protokol tərtib edilib. Cəmiyyətdə geniş yayılmış və vətəndaşların narazılığına səbəb olan inzibati hüquq pozmaların qarşısının alınması məqsədilə Qubadlı rayon polis şöbəsinin dövlət yol polis bölməsinin yol patrul xidmətinin əməkdaşları Sumqayıt şəhər 2 saylı avtopatrul marşrutunda öz reydlərini təşkil etmişlər. Reyd zamanı nəqliyyat vasitəsini sərxoş halda idarə edən, o cümlədən idarə etmə hüququ olmayan sürücülərə qarşı tədbirlərimiz davam etdirilib. Kəsilən tədbirlər zamanı nəqliyyat vasitəsini sərxoş halda idarə edən Nissan Sani markalı avtomaşının sürücüsü sərxoş halda tərəfimizdən aşkar edilmişdir və həmin nəqliyyat vasitəsi yol hərəkətindən kənarlaşdırılaraq bir saylı Sumqayıt şəhər mühafizədən duracağı yerləşdirilmişdir. Digər sürücülərlə tərəfimizdən maarifləndirici söhbət aparılmışdır. Həmin sürücülərin nəzərinə çatdırılmışdır ki, idarə etmə hüququ olmadan və nəqliyyat vasitəsini spirtlisi qəbul edərək nəqliyyat vasitəsini idarə etmək qəti qadağandır. Bildirək ki, yol polisi bölməsi əməkdaşları tərəfindən bu cür tədbirlər davam etdiriləcək. Qubadlı rayon polis şöbəsi dövlət yol polis bölməsinin əməkdaşları bir daha hərəkət iştirakçılarına müraciət edərək onları yol hərəkəti qaydalarına əməl etməyə, bu sahədə hüquq pozmaların qarşısının alınması ilə yanaşı vətəndaş məmnunluğunun, ictimai maraqların təmin edilməsi, eləcə də kütləvi informasiya vasitələrinin iştirakı ilə yol hərəkəti mədəniyyətinin təbliği və maarifləndirmə işinə töhfə verəcək preventiv tədbirlərdə aktiv iştirakçılığa dəvət edir. Şəmsistan Fikrətli, İlbrus İsmailov, Dünya TV.